Ət yemək ziyandır. Elə ona görə də boyun çıxmır da. Bu gün təsadüfən məktəb dostun, qonşumuz Topuş Fikrətin arvadı var ya, balerina. Ona rast gəldim. Dedi ki, bazar günü bizə qonaq gəlin. Nə əcəb yada düşmüşük. Fikrət istəyir ki, məktəb dostlarının xanımları ilə birlikdə evlərinə qonaq çağırsın. Demədi nə üçün? Özü də deyib ki, hər kəs bu qonaqlığa öz payını gətirməlidir. Ən maraqlısı odur ki, bu qonaqlıq qeyri-adidir. Hər şey alman üslubunda olacaq. Başa düşmədim. Nemets şöt da, balıqdan tutmuş quzuya kimi hər kəs öz payını gətirməlidir. Kim nə gətirəcək, nə qədər gətirəcək özü bilər. Amma mənim pay aparmağa imkanım yoxdur. Narahat olma. Əzizim, biz cəmi 4-5 kiloluq tort aparmalıyıq. Vəssalam. Xeyr, Nemets şot düzgün bölünməyib. Niyə? Çünki Balıq Məmmədəli, hə? Balıq dükanının müdiridir. O qədər mağazində